Salam dəyərli tələbələr, Mən Fuad müəllim. Bu gün bərabər şəkildə ikinci mövzu sınaq imtahanı izahına baxacağıq. İlk öncə başlayaq dinləmə mətnindən. Dinləmə mətnində suallara oxuyum, sonra keçək dinləməyə. 1-ci sualda nə deyir? Why is a special cover is designed? Yəni niyə, nə üçün xüsusi örtük dizayn edilib? İkincisi nə deyir burada? Tiny Engineers has a competition to see who can make Kiçik mühəndislərin, yəni orada uşaqlarla söhbət gedəcək, şey nəyi var, yarışı vardır, görsünlər, who can make kim nəyi hazırlaya bilər. Ona baxacağıq. Üçüncü də correct variant başlığını oxuyun. Bəzən incorrectdir, bəzən correct deyir. E, düzgün variantı tapın deyir burada. E, sonra dörddə isə Tiny Engineers workshop is for kiçik mühəndislər üçün workshop, yəni imalatxana, kimin 3-cü, neçə yaşlı uşaqlar üçündür. Bunu tamamlamayırıq. Bir də it is clear from dialogue text-mətnindən aydın olur ki, orada nə var, nə yoxdur. İndi dinləyək. Dinləyə-dinləyə sualların cavabının yerini göstərim. Baxın. Hello, children's engineering workshops. Oh, hello. I wanted some information about the workshops in the school holidays. Sure. I have two daughters who are interested. Ki, who are interested. Demək ki, üçüncü sualın cavabı burdan çıxır. Yəni deyir iki qızım vardır, eee maraqlanmaq üçün iki qızım vardır. Demək ki, mətndən aydın olur ki, number of phases daughters, yəni atanın qızının e, qızının sayı, number of say deməkdir less than four, yani 4-dən azdır. Neçə dənədir? 2 dənədir. Yəni 4-dən azdsa demək ki 2 dənə ola bilər. Yəni 2 4-dən azdır. Belə. Davam eləyək. The young ones Lydia, she's bored. Do you take children as young as that? Yes. Our tiny engineers workshop is for 4 to 5 year olds. Deyir ki, həmin o tiny engineers workshop, həmin o workshoplar, kiçik mühəndislər, yəni uşaqlar üçün olan will emanat kana 4 to 5 years old. Yəni 4-5 yaşında olan uşaqlar üçündür. Ona görə cavab 4-də D variantıdır. All sorts of activities do they do? All sorts. For example, they work together to design a special cover that Deyir ki, hansı növ e, aktivitələr orada mövcuddur? All sorts. Yəni all kinds of activities are available for children. Bütün növ aktivitetlər uşaqlar üçün mövcuddur. So Bir daha dinləy bu hissəni, yani bu birinci sualın cavabı olacaq. To deyir ki, onlar xüsusi cover, yəni örtük hazırlayırlar. Nə üçün? Deyil, yumurtanın ki, ətrafını sarmaq üçün və bu şəkildə işlənəcək. C variantıdır. When it's inside they can drop it from a height and it doesn't break Well sometimes it does break but that's part of the fun right And Lydia loves building things Is there any opportunity for her to do that? Well they have a competition to see who can make the highest tower they have competition to see who can make the highest tower and you say You'd be amazed how high they can go. Right. But they're learning all the time as well as having fun. For example, one thing they do is to design and build a car that's attached to a balloon, and the force of the air in that actually powers the car and makes it move along. They go really fast too. Okay, well, all this sounds perfect. Belə, bax, dinləməyimiz bura bitdi. Dinləmənin axırlarına çatmış artıq. Demək olar, cavabları biz tapdıq, qeyd elədik. Bu şəkildə ediyən dinləmələ çətin deyildi, asan idi. Hamısını diqqətlə dinləyib yaza bilərdiniz, deyirəm. Sonra gəldik biz mətnlərə. Birinci mətninə baxaq, ilk mətninə oxuyuram. Birinci mətndə nə deyildi? Christmas will soon be here again. Deyirəndən tezliklə nə olacaq? Christmas, yəni milad pəram olacaqdır. Fabritants shops, special shops in cities. Eee November and December are the busiest months of the year. Deyir ki, Britaniya mağazaları üçün, yəni xüsusən də danırsuz şəhərlərdə, kiçik şəhərlərdəki mağazalarda November və December ayı də ilin ən məşğul busy nəydi ayıdır. Yəni orada alış-veriş olur. Bax bu baxımdan deyir. Buna görə biz çalışım belə aylar və ya illər varsa xüsusi dairəyə ayırın. Sonra in fact some big shops do half their business in two months. E, böyük dər mağazalar illik biznesinin yarısını həmin o ilə 2 ay ərzində edirlər. But in 2022 with the COVID-19 still with us. Christmas shop was not the same. Ancaq deyir 2022-ci ildə bax burada bunda işarə var. With COVID-19 bu da bizim işimizə yara bilər. Christmas shopping was not the same. Eyni değildi artıq əvvəlki kimi, çünki bildiyimiz kimi COVID-də bir çox yerlər artıq ballı indi coronavirus vaxtıdır. Sonra many people didn't want to go into cities or into shopping centers. Çoxlu insanlar mağazalara və ya böyük mağaza mərkəzlərinə getmək istəmirdilər. They were afraid of catching COVID, yəni onlar nədən? COVID tutulmaqdan qorxurdular. Ki, yəni COVID-ə tutula bilərlər. And so more and more people were doing shopping on the internet. Harda edirlər? Çox insan internetdə bazarlık edirlər. Internet shows were reliable for shoppers and they never shut even on Christmas day. İnternet mağazaları deyir, alış-veriş edənlər üçün reliable, daha güvənlidir və onlar heç zaman deyir ki, Milad bayramı ərəfəsində bağlanmırlar. Sonra Daha sonra burada oxuyuram. Most people however spend their money before Christmas. Dil ميلaddan əvvəl əksər insanlar pulunu xərcləyir. Christmas shopping is different uh, from ordinary shopping. Yəni Christmas uh, bazarlığı adillərdən nədir? Fərqlənir different. People like to do it differently. İnsanlar bunu müxtəlif şəkildə etmək istəyir. Sonra they go to different shops and or different online stores more expensive shops were often they're onlar müxtəlif mağazalara gedirlər different shops sonra different online mağazalara daxil olurlar bir də daha bahalı mağazalara daxil olurlar they don't just buy food from their supermarket or clothes from big department stores onlarcə sadəcə böyük bazarlardan ərzaq almırlar təkcə və nə alırlar böyük nə deyək, ünvermaqdan clothes paltarlar da alırlar. They look around and choose what is needed. Deyər onlar ətrafına baxır, nə ehtiyacdursa onu seçirlər. City shops do their best to attract them with exciting windows and special offers. Deyər şəhər mağazaları əlindən gələn ən yaxşısını edir ki, olarsın həzanlı verici deyək ki, daha maraqlı və xüsusi də işıq pəncərləri, də cəlbedici pəncərlərlə və xüsusi təkliflər, cəlbedicilər. E, belə, yəni pəncərədə bir şeylər çəkirlər, insanları cəlb etmək üçün maraqlı şəkillər falan o şəkildə ola bilər. In the west end of London, shops spend so pounds, nə qədər minlərlə pound. On lights, işıqlara, dekorasiyalara və xüsusi pəncərə, e, deyək ki, ə e, orada göstərəcəyi nümayiş ediləcək bir şeylərə xəstəyillər. Yəni e, harda Londonun Qərb istəsində. Some visitors come to London just to see. Bəzidir səyahətçilər Londona gəlirlər nə üçün? Lies to see lights, shop windows. İşıqları, yəni rəngbərəli işıqları bir də mağaza pəncərlərini. Others come to the shop, come to shop in in famous shops like Harrods or Hamleys. Europe's biggest toy shops. Nirlərzələri, Harrod və Hamley kimi Avropanın ən böyük oyuncaq mağazalarına nə edirlər? Əzərləşmək e, üçün gəlirlər. For shop assistants, it is nervous season. deyir. E, mağaza asistanları üçün bu əsəbi bir e, sezon fəslidir. There is not much time to rest. İstirahət üçün çox vaxt yoxdur. Just time for a cup of coffee or tea perhaps. Bəlkə deyir. Çay və ə bir fincan qəhvə içəcək vaxt vardır. Then back to work. Sonra işə qayıdırlar. It's a good season for income. Gəlmək üçün yaxşı sezondur, yaxşı fəsildir. As Christmas gets nearer, shops stay open longer, sometimes until 10 p.m. because that means more payment to for this stuff. E, Christmas milad yaxınlaşdıqsa mağazalar daha çox açıq qalır, bəzən də saat 10-a kimi, çünki because o anlamına gəlir ki daha çox, yəni heyət üçün daha çox pul ödəməlidir. İdə olsa minstar, ekstra star. Həmçinin əlavə ə, heyətin də işə götürülməsi mənasına gəlir. Some people find the job for a week's at least. Ən azı bir e, bəzi insanlar ən azı bir neçə həftəlik də olsa iş tapa bilirlər. Ki daha çox işçiyə həmin vaxta ehtiyac olur. Baxaq İndi baxırıq 6.1-də bizə nə deyilir? They Deyil, lots of people were unwilling to go into shopping centers due to COVID-19. Deyir çox insanlar COVID-lə bağlı olaraq nəyə getmək istəmirdi? E, Mağazalara getmək istəmirdi. Ona görə turudu. O barədə oxumuşduq burada. Ya burada they were afraid of catching covid. COVID-də tutulmaqdan qorxurdu. İkincidə 6.2-də Internet was more reliable in terms of shopping during the pandemic. İnternet daha çox etibarlı oldu pandemiya müddətində ki, bu da doğrudur, turdu. 6.3-də customer spend daha çox season soft dollars, online and decorations. Kimlər müştərilər e, minlərlə dollar nəyə xərcləyirlər? İşıqlara və dekorasiyalara. Baxaq. E, müştərilər yox, nə xərcləyir? Shops olmalı. Yəni mağazalar xərcləyir, müştərilər deyil. Ona görə 6.3 nədir? False. 6.4 isə olacaqdır. Baxaq. Two months are considered as the busiest time of the year. 2 ay daha məşğul, daha gərgin bir ay hesab olunur. O da hansıdır? Noyabr və dəkabr e, var idi mətnin əvvəlində oxuduq. Ona görə turudur. 7-ci sualda people e, some people to visit London. Londona səyahət edir. To see lightnings yox, yəni e, ildırımı görmək üçün deyil. Nə üçün gəlirlər? Bazarlıq etmək üçün. Bu da burada var. Baxın. E, Campto shop in the famous shop in e, Campto shop. Yəni bazarlıq etmək üçün gəlirlər e, harda? Məşhur mağazalarda. Sonra 8-ci suala baxıram. 8-də bizdən nəyi soruşur? Why were people reluctant to go shopping during the pandemic? Pandemiya müddətində nəyə insanlar deyir reluctant isteksiz demək? Yəni unwilling. Nə nə üçün getmək istəmlər? Kovidə tutula bilərlər deyə. Oysa C variantında var, yəni məncə digərlərinə ehtiyac yoxdur. Bir dənə ordu kovidlə -dən qorxduqları üçün uydu. Sonra reliable ə, nədir? Etibarlı, güvənli, yəni güvənə bilər, necə bir yerdir? Təhlükəsizdir. Aydındır? Təhlükəsiz nədir? Safe. Təhlükəsiz deməkdir. Violent sonrakı. Boring sıxıcı, interesting maraqlı, useful faydalı. On shall answer with of the following questions dot the passage answer. Mətn hansı suala cavab verə bilər? Baxaq. Birdən deyir, what kind of decoration to do tourists tend to buy? E, turistlər hansı dekorasiyaları alır? Elə bir şey yoxdur orada turistlərin aldığı. Why are shops open late in the evenings when Christmas comes closer? Niyə deyir? E, milad yaxınlaşdıqca mağazalar daha gec bağlanmağa başlayır. Baxaq o hissənə, shops e, nevə şat ev nənə nə online big closes from choose exciting windows belə axırlarda olmalıdır burada as christmas gets nearer shops stay open longer daha artıq qallar bayaq oxuduq sometimes they because çünki nə edirlər e, daha çox qazancdə dilələr həm də heyət üçün. E, demək ki, bunun cavabı varmı? Var. Nə üçün açıq qallar daha çox? Çünki daha çox gəlir, əldə edə bilirlər. Sonra 2-3də why internet source never close? Niyə internetlər heç zaman bağlanmır? E, Ümumiyyətlə deyir, "They never shut even on Christmas." Onlar hətta deyir, milad günlərində də bağlanmır, amma e, konkret səbəb yoxdur burada. Hiç zaman bağlanmır. Belə. E. sonra geldi nə? Dördüncü də. Which toy shops are the biggest ones in Europe? Deyir, hansı mağazalar Avrupa'da en büyüküdür? Bu da olacaktı. Harrods, bir də Hamley. Bax, bunlar bu ikisi. Burada deyir, biggest toy shops. Bax, bunlar idi. idi. Bir də how much money do big companies earn during Christmas? Əh. Baxırıq nə? N nə qədər də Liverpoolu böyük kampaniyalar, şirkətlər Christmas müddətində Amazon qazanır. Yəni yaxşı pul qazandıqları var burada. More payment, amma nə qədər konkretsa yoxdur. Ona görə doğru deyil. 5. Belə cavab olacaq. Burada 2 4 şəkildə. Yəni bir nə idi? Deklassiyaları hansılar alır? 3də e, yenə baxsaq, internet niyə heç zaman never closed bağlanmır? E, burada deyir, məsələn, internet e, mağazalar stores e, alıcılar üçün etibarlıdır və onlar heç zaman, hətta deyir, heç zaman milad günlərində də bağlanmır. Ümumiyyətlə konkret səbəb kimi onu götürmək doğru deyil. Yəni mağazalar etibarlıdır. Aytdım da, eee, necə sənəcə bu ikinci cümlədə başqa mənanı vermək istir ki, necə milad günlərində də bağlanmırlar onlar. Ə, ə, əslində milad günlərində bağlanma, heç vaxt bağlanmamağının səbəbi ə, başqa bir şey ola bilər, amma burada konkret bilinmir. Yəni bu cümlədə verilmir. Eee, ona görə ə, internet, yəni bu hissə onun sənəcə Belə deyim, internetin mağazaların etibarlı olduğunu bildirir. Sadəcə amma konkret nə üçün milad günlərində xüsusilə, yəni heç zaman bağlanmadığını, nə zaman deyir, milad günlərində deyir və niyəsini də demir. Aydındır? 5-ci sualda isə Hamas Money böyük şirkətlərin də pul qazandığı, ümumiyyətlə yoxdur. Çox qazanır, amma nə qədəri yoxdur gəldik növbəti suala baxaq. Növbəti sualda mətnə baxırıq daha doğrusu baxaq. Let's take, take a look into the life of Emma Watson, a well-known actress advocate for social issues. Deyir ki, gəlin deyir Emma Watson'un həyatına deyir. Eee, diqqətlə baxaq ki, çünki nədir? məşhur aktrisə və ə, sosial problemlər üçün, məsələlər üçün bir vəkildir. Born in Paris Parisdə nəzəman 1990-da anadan olub. This brave character made her a loved figure worldwide. Therefore, she was also offered new roles in different kinds of movies. Bu xarakter bu personajdır, dünyaca məşhur bir fiqur, yəni personaj idi. Eee, yəni bu məşhur o. Ondan əvvəl bir cümlə olmalıdı onu oxuyacağıq. Təbii ki, mətnin şeydə variantlarda e, bu xarakter, yəni bu personaj onu məşhur fiqur etdi. Eee, Therefore, ona göre de she was always offered new roles in different kinds of movies. Müxtəlif filmlərdə müxtəlif növ rollar ona təşlif edilir. Outside of acting, Emma Watson is uh, willing about making a difference in the world. Yəni deyir, um, actingden başka başqa, yəni uh, ki, uh, rol almaqdan başqa, o dünyada uh, farklı fərqli el, el She became an UN Women Ambassador in 2014 started he for she campaign. O Birleşmiş Milletlerin Qadınları, Qadınlar, Qadınlar uh, Səfiri olur 2014-cü ildə və o he for she kampaniyasına başlayır. This effort encourages men to support gender equality, showing immense dedication to important social causes. Their budget uh, showing uh, Nə etdi? Important social layer vacib sosial səbəblərə, Emma'nın öz e, dedication, yəni özünü həsrətməsini göstərən hansı ki, nə idi? E, gender equality, yəni cinsiyyət bərabərliyini dəstəkləmək üçün kişiləri cəsarətləndirirdi. Despite her fame, Emma values her private and least balanced life. Məşhurluğuna baxmayaraq Emma özünün özəlliyini, özəl həyatını, özəlliyini qoruyur və balanced life, yəni daha balanslı, daha ə, fit bir həyata sahibdir. Elə bir beləlikdə, yəni özəl həyatını daha gizli saxlaya bilir. Along side her acting career, she pursued higher education and earned a degree in English Literature from Brown University. Deyir, ə, onun Rol alması karyerası ilə bərabər o daha yüksək təhsil deyək ki, izləyibildi və e, Brun Universitetindən İngilis dili ədəbiyyatından dərəcə alır. Emma Watson's Journey from a Young Actress to a Respected Advocate reflects her versatility and commitment. Emma Watson'un e, səyahəti, deyək, gənc aktrisa kimi e, from a young to a respected yani gənc aktrisa olmaqdan hörmətli advokat, yani vəkil olmağa qədər olan səyahəti, yani həyat yolu onun nayni versatile versatility and commitment onun çox yönlü olduğunu və sədaqətliyə, yani e, bağlılığını nə idi, göstərər, əks etdirir. She uses her platform not just for entertainment but also to boost awareness about important issues. O təkcə deyir ə öz platformasını əyləncə üçün deyil, hətta vacib məsələlər üçün ə, deyir. Orda insanlar məlumatlandırmaq üçün, onları ağac etmək üçün ə, öz platformasını nə edir? istifadə edir. Emma Watson serves as an inspiration for many proving that one can use their influence to bring about positive change in the world. Emma Watson deyir, bir çoxlar üçün nədir? E, bir ilham mənbəyidir ki, bunu sübut edir ki, o dünyada hər kəs istənilən şəxs dünyada müsbət dəyişikliklərə səbəb olmaq üçün öz tə, öz təsirindən istifadə edə bilər. Bax belə. Gəlir indi biz 11.1-ə oxuyuram. Baxaq buna. 11.1də nə deyir? Emma Watson was born at the beginning of the 20th century. Deyir Emma Watson 20-ci əsrin əvvəllərində anadan olur. Baxaq. Ə, nə zaman anadan olur? 20-ci əsrin əvvəllərindədir. Amma 20-ci əsrin 1990-nə dair 20-ci əsrin sonudur. Aydındır, əvvəli deyil. Ona görə false. Sonra İ 11.2-də onun deyir impact təsiri indi, indi əyləncədə, əl əyləncə dünyasında öz işini aşır. O tərəfə keçir. 11.2-də isə ona görə nə olacaqdı? Doğrudur. Çünki tək deyək ki, əyləncə sahəsində deyil axı. Düzdür? Dis onlarda təkdir, əyləncə deyil. Həmsinin başqa məsələ vacib məsələləri də nədir? İnsanları məlumatlandırmaq üçün cəhd edir. Bax bunlarla bağlı idi. Ona görə bu doğrudur. 11.3-ə baxıram. As M Macbethson Sofemas deyir çox məşhur olduğuna görə. She could hardly balance her life. O həyatını balanslaşdıra bilmir. Normal şəkildə gətirə bilmir, amma səftdir. Hardly not deməkdir. Aydındır bu inkardır. Ola bilməz. O da deyir, axı bayaq baxdıq üçün balanced life she lives a balanced life. Həyatını balanslı saxlaya bilir. Sonra 11.4-də isə she is also respected lawyer in the society. Cəmiyyətdə hörmətli nədir? Lawyer, hüquqşünasdır. O da variqan yəni, həm də aktris adıdır. Well, el-non well məşhur. Sonra 12-ci suala baxırıq. Burdan bizdə nə istəyir? What does the word to boost mean in the passes? Mətndə deyir, bu sözü nə mənanəyə gəlir? Artırmaq, çoğaltmaqdır. O da elə A-da var. To make something increase or become better or more successful. Nə isə, ə, artırmaq, daha yaxşı vəziyyətdə gətirmək, uğurlu olmaq üçün. Digərləri doğru deyil. Bu support dəstəkləməkdir. Deserve to get some, something that you deserve. Layiq olduğun şeyi əldə etmək to do something, try nəsə nail olmaq, bu da bir fəaliyyətə başlamaq deməkdir, amma artırmaqdır boost. 12-ci addı. 13-cü sualda hansı cümlə ikinci paraqrafı başlada bilər? Ona görə biz birinci variantlardan çox birinci nə oxuyuruq? Nöqtədən sonraki cümlələri, sonra variantlara baxmaq olar. This brave and character made a lot figure worldwide. Therefore she was also effort neuros in different casual movies. Bu personaj, yəni filmlərdə rol alaraq böyük ehtimal ki, və ə, ondan danışacaqdı. Onu sevimli personaja gətir çıxar, dünya dünyaca məşhur olur. Ona görə də ona yeni filmlərdə yeni rollar təqdim edilir. Baxın. A nə deyir? Emma Watson played an important role in different kinds of films. Filmlərdə müxtəlif vacib rol oynayır. Yəni müxtəlif filmlərdə Ə nədir? The film played an important role. Emma Watson being suffering from disease, she suffered from illness at an early age. In option C, has a beneficial effect on society. She has an effect on society as a motivator and actress. Emma Watson preferred living alone to live with her parents. She preferred to live alone than to live with her parents. E, valideynlərlə yaşamağı deyil. Yedisə Godfey foro deyir ki, o Harry Potter filmində Hers Granger kimi rolu kimi nə oldu məşhurlaşdı. Ki bu da bəli e, bu ola bilər bir variantı. Çünki daha sonra deyir axı məşhurlaşır və sonra deyir this praise həmin bu xarakter, həmin personaj onun sevimli bir aktyor edir. Yəni sevimli xarakterə personaja çevirir. Sonra, 14-cü sualda outside one acting deyir və outside of acting deyir. Filmlərdə rol almaqdan əlavə Emma Watson is willing about making difference in the world. Dünyada deyir ə, fərqli etmək üçün etməklə bağlı onun arzusunda, yəni fərqli etmək arzusundadır həmçinin. Bu nə məna gəlir? Imply, yəni parafraze eləmək lazımdır. Eyni cümləni başqa sözlərlə vermək lazımdır. Burda isə məsələn A-da nə deyir? Beyond acting, yəni acting-dən başqa o tərəfə ə, Emma Watson tends not to create changes in, deyir cəmiyyətdə dəyişiklik etmək istəmir, səhvdir. B variantında apart from acting, yəni ə, orada rol almaqdan başqa Emma Watson is eager to make a positive onda dünyada müsbət ə, təsir etmək arzusundadır. Eager to ə istəmək, arzu etmək deməkdir. C variantında belə deyir acting-dən başqa, yəni filmdə rol almaqdan başqa o tərəddüd edir. Səhvdir burada. differently hesitancy. Burada da tərəddüdlə bağlıdıl olmaz. Burada isə reluctant istəksizdir, amma istəyir, willing, arzu edir. O da nədir? eager olmalıdır. Aydındır? Bax belə elə feillərdən mənanı çıxara bilərdiniz. Cho eager to B variantı. 15-ci sualda isə baxaq görək nə var burada. What encouragement to support gender, e, gender equality? Kişiləri e, nə ürəkləndirdi, nə cəsarətləndirir ki, gender equality-ni dəstəkləsinlər, yəni cinsiyyət bərabərliyini, yəni e, kişi-qadın arasında ayrı-seçkilik olmasın, onu dəstəklədilər. Nə olurdu? Həmin o He for She kampaniyası var idi. Emma Watson başlatmışdı ki, yəni e, bir səfir olaraq ambassador UN Nation, yəni United Nations, Birlət, Birləşmiş Millətlərlə də onu kişiləri deyir, nə etdi? Cəsarətləndirdi. Birinci sualın cavabı var. Budu deyir, hansı sualın cavabı var. Sonra e, ikinci sualda when did Emma Watson pass away? Nə zaman e, öldü? Pass away ölmək deməkdir. Die bu yoxdur mətndə. Where did Emma work as an advocate? Arada işlədi, advokatlar və şkilurlar, yoxdur, bu da yoxdur. Which university did she credit from? O hansı universitetdən məzun oldu? Baxaq görək, hansı idi burada. Var idi mə. E, burada var 4-cü paraqrafda. English literature from Boston deyir ki, o e, dərəcə alır, yenə yəni oranı bitirir Brown University-dən. İngilə, İngilis ədəbiyyatı ilə bağlı bu var. What was the last film that she rolled çəkindiyi sonuncu film nə idi? O da yoxdur mətnində. Deyir bir film deyildi, orada daha doğrusu ümumiyyətlə filmdə acting-lə bağlı rol aldığı müəyyən məlumat var, amma hansı film deyoxdur. Sonuncu film Gellik 16-cı suala, 16-cı sualda var no. Yadda saxlayın, no, does, some, anydən sonra iki cır olur. E, yəni işlənir. Az işlənə bilər, ya more işlənə bilər, ya da ki boşluq ola bilər. Aydındır? Yəni no, some, anydən sonra ya az ola bilər, ya more da ola bilər. Hətta boş da götürə bilərik. Amma No-dan sonra azers. No-dan sonra ən azı 3 dənə bilməz, çünki burada əvəzlik, əvəzi təyin edilir. Amma more than, more than azesən əvvəl başqa bir təyin gələcək. Yəni əvəzlik və miqdar sayı işlənsə, o zaman azə və no more nə olar? Set ola bilər və işlənə bilər ki, doğrudur. Hətta no-dan sonra artiklsız da isim gəlir, təyinçisiz də doğrudur, isim gəlir. İki doğrudur, bir də bir doğrudur. D variantı olur. Sonra, eee, gəldik 17-ci suala. 17-ci sualda baxırıq ki, burada nə var? Eee, he was energetic. -dir. O enerjili idi. İndi baxırıq, burada sifət var, düzdür? Sifətdən sonra isim yoxdur. İsim yoxsa cümləni götürə bilmir, çünki səsdən sonra isim mütləqdir. Aydındır? Sifət isim də ola bilər, amma isim mütləqdir, isim yoxdur. Mütləq işlənməlidir. İkinci cümlədə good day var və isim var. Soğdan sonra isim gəlmirdi ikinci tərəfdə. Ona görə də D-ni çıxırıq. Qaldı A ilə B. A ilə B də isə yadda saxlayın. Əgər silent 's' isim varsa, qeyri-mənatikli yazmalısınız. Saç good day yox, normalda sadəcə good day B variantı. Onda 18-ci sualda isə expect neçənci növdür? 3-üncü növ feldir. Nə ilə işlənməlidir? To ilə işlənməlidir. Kompleks obyektin qaydasıdır bu leitlə make də tuusuz ayincisi, ikinci növ feillər watch, hear, observe, feel notsdə ya ayincis ya da ayincili. Yerdə qalan feillərdə üçüncü növ feillər tu ilə işlənir. Bax belə. 19-cu suala gələk. 19-cu sualda burada nə var? Eee, baxaq testə biz nə ilə başlaya bilər? Məsəl üçün variantlara baxsa mısız 1-lə başlamayıbdı. Ona görə də bir oxumağa ehtiyacı yoxdur. 2-də nədir? Sonra Demək ki, nəsə bir hadisə baş verir, sonra deyir then, sonra ikinə götmək doğru deyil. Kate answered. Kate cavab verdi. Z. Z, Z, Z Kate cavab verdi. Demək ki, nəsə deyilir, cavab verir. Bununla da başlamaq məntiqsiz olar ki, yenə oxuyacağıq təbii ki. After reading it. Oxuduqdan sonra. Demək ki, nəsə oxuyur, sonra deyir after reading it. Nəylə başlamaq doğrudur? One day. Bir gün daha çox storiylər belə başlayır. One day. Once upon a time bir gün biri var idi, biri yox idi. Bax belə. Nə deyir? Her father asked Kate to boil an egg soft for his breakfast. E, ata Kate-dən e, öz səhər yeməyi üçün e, yumurta qaynatmasını xahiş edir. Demək ki, birinci gəlirinə 3. Sonra nə olabilər? 1 olsa, her father understood başa düşdü ki, işdə fəyd idi. E, I heard answer. 2-də nə deyir? Then he took up his paper read for minutes ee 2-də də belə olacaq. Yəni 2-nə gedək. E, daha sonra o bir qəzet götürür, sonra onu tənmiş. 10, 10 dəqiqə oxuyur. 2. 5-də nə deyir? After reading it. Bu uyğun gəlir. Yəni qəzet götürür, e, sonra onu oxuyur. Onu oxuduqdan sonra nə? He asked Kate if the ball ink was red. So şüncə yumurta hazırdı yoxsa yox? 5-dən, 5-dən sonra gəlir 4. Kate answers e, cavab verir ki, she didn't know how it must look when it boiled. O deyir, e, cavab verdi ki, o e, qaynadıqda necə göründüyünü didn't know, she didn't bilmədi, yəni necə göründüyünü e, qaynadıqdan sonra bil, görünməli olduğunu bilmirdi. Sonra gəldi 1, sonuncu e, He far understood the, başa düşür. She boiled the egg for the first time in her life. Həyatında ilk dəfə yumurta qaynadırdı. When he heard the, uh, her answer. Onun cavabını eşidəndə ilk dəfə idi ki, yəni anladı ki, qızı ilk dəfə nə edirdi? E, yəni yumurta qaynadır. Ona görə A ola bilər. Bax belə. Belə dörddə də belə idi. Yəni K cavab verir ki, o qaynayanda necə görünməli olduğunu bilmirdi. Yəni necə görünməli bilmirdi. Ona görə atası bildi ki, ə, artıq qızı ikinci dəfə də yumurtla qaynadır. Belə. Sonra 20-ci 20 sualda isə Nick is respected by everyone in his group deyir. Nick ə, öz qrupunda hörmətli biridir because çünki he is. Necə biridir? Müsbət mənalarda polite nəzakətli honest dürüst, a ola bilərmi? Bəli. Sonra selfish xəssiz, egocare qayğısına qalmaz. Yəni canı yanan, qayğı çəkən. Envious paxıl olmaz. Creative yaradıcı, serious ciddi, greedy azgöz e, bu mənada. Sociable sosial, rude kobud olmaz. Qalır nə? A variantı. Bax belə. Bu qədər testimiz. Hər birinizə uğurlar arzulayıram. İnşallah nəticəniz gözəl olmuşdur deyə düşünürəm. Hələlik